Delfinlerin ses dalgaları ve sonar texnologiyası. Delfinler yaradıldıkları ilk andan itibaren müasir lokasiya qurğularından daha çox həssaslığa malik və istifadəsi rahat olan lokatora sahibdirlər. Delfinler dalğaları analiz etmə sistemi sayesinde balık sürüsündeki tek bir balığı izleyen ve hatta özünden 3 kilometre uzaklıkta olan 2 metal pulu belə ayırt edə bilirlər. Dövrümüzdə gəmilərdə və sualtı qayıqlarda istiqamət və hədəfi təyin edən sonar adlı cihazdan istifadə olunur. Sonarların iş prinsipi delfinlerin səs dalğalarından istifadəsi ilə eynidir. Delfinler vurma və bölmə əməliyyatlarını bilmədikləri halda səs dalğalarının suda yayılma sürətini və məsafələri çox rahatlıqla hesablaya bilirlər. Tədqiqatçılar yeni axtarışlar üçün delfinlerden ilham alaraq sonar sistemli robotlar hazırlayıblar. Allah delfinleri və onlardakı sonar sistemini mövcud olduqları ilk gündən bəri qüsursuz şəkildə yaratmışdır.